Azərbaycan ordusunun Kəlbəcər istiqamətindəki mövqeylərinə təminat daşıyan iki hərbi nəqliyyat vasitəsi atəşə tutulub. Bu haqda Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, sentyabrın 2-si saat 15:00 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dövlət Sərhəddinin Basarkeçər rayonunun Yuxarı Şorza yaşayış məntəqəsi istiqamətində yerləşən, mövqeylərindən Kəlbəcər rayonunun Yellicə yaşayış məntəqəsi istiqamətində yerləşən ordumuzun mövqeylərini, həmçinin qeyd olunan mövqeylərimizə təminat daşıyan iki hərbi nəqliyyat vasitəsini atəşə tutub. Nəticədə hər iki avtomobilin ön hissəsi və şüşələri zədələnib. Hərbi qulluqçularımız arasında itki yoxdur. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susturulub.